Ki, mən dedim, sözdür də getdi, yox, getmədi. O söz insana təsir edir. Qəlbində olan imanı azaldır. Ona görə insanın ümumiyyətlə zülmü, haqsızlığı hamısı imanın, hidayətin azalmasına səbəbdir. Allah Teala buyurur ki: "Vallahu la yehdil qavme zalimin." Allah Teala zalım qövmləri hidayət etməz. Deməli bu nə deməkdir? İnsanın zülmünə və zülmünün miqdarına görə onun hidayətindən alınır. Deməli sənin kiməsə böhtan atmağın, kiminsə qeybətini etməyin, nəmmamlıq etməyin və söyüş, təhqir, lənət bu zülmlər boşa getmir. İnsan bunu artırdıqca onun imanından alınır və hidayətindən alınır. Hidayət də nədir? Hidayət insanın haqqı haqq olaraq görməsi, haqqa müvəffəq olmasıdır. Batili batil kimi görüb batildən çəkinməsidir. Deməli, əgər insan hidayəti alınıbsa, görə bilmir. Deyirsən ki, bu yaxşı əməldir, yox, pis əməldir. Deyirsən ki, bu pisdir, bu fitnədir. Deyir, yox, bu yaxşı bir şeydir. Deməli, nəyə görədir bu? Yəni, insan qəlbindən hidayət alındığı üçün haqqı batil, batil haqq görür. Görürlər, insan ona görə insan, yəni haqq üzərində sabit qalması üçün danışma ham danışa bilər. Böhtanlar ata bilər və digər sözlər. Amma insan imanının qorunması üçün bu şeylərdən keçməlidir. Ona görə Süfyan Sevr rahiməhullahdan gəlir ki, sənə pislik edən insana verdiyin ən böyük cəza hansıdır? Yaxşılıq etmək. Orada bir ifadə var, çox gözəl ifadə. Ərəbcə çox gözəl çıxır. Bəlkə də tərcümə o mənanı itirir, amma çalışarıq. Deyir ki, sənə pislik edən insana verdiyin ən böyük cəza, ən böyük cəza onun haqqında Allahdan qorxmağındır. Ya o insan ki, sənin haqqında Allahdan qorxmur, sənindir onun haqqında Allahdan qorxmağın ona verdiyin ən böyük cəza sayılır. Mənə qəliz deyil ki. Deyir ki, ona görə tərcümə itirir. Deyir, ərəbcə yaxşıdır. Əlləzi la yettəqilləhə fikə aleykə ən təttəqiyallaha fihi. O kəs ki, sənin haqqında Allahdan qorxmur. Nə gəldi danışır. Böhtanlar, yalanlar, ittihamlar və sənin deyir, onun verdiyi ən böyük cəza nədir? Sənin onun haqqında Allahdan qorxmağındır. Çatdı mı indi? Yəni ondan qorxaraq yox, Allahdan qorxaraq artıq danışıqdan yəni uzaq olmağındır. Sən bilməlisən ki, kiminsə sənin, necə ki Səədi rahimehullah buyurur, kiminsə sənin haqqında danışdıqları sənə heç bir zərər yoxdur. Əgər sən narahat olursansa, demək səndə problem var. Onda elə çıxır ki, sənin etdiyin əməllər Allah üçün yox, kiməsə görədir. Deməli, insanların deyir, sənin haqqında danışdıqlarının sənə heç bir zərəri yoxdur, nə qədər ki, deyir, sən qarşılıq vermirsən. Qarşılıq verəndən sonra bil ki, deyir, indi əsl müsibət budur. Çatır? Və ona görə yəni, insanı bunu bilməsi və düzgün şəkildə davranması yəni, salamat qalmasına səbəbdir. Yəni, ucalmasına səbəbdir. Çünki artıq danışıq istər-istəməz insanı zülmə aparır. Hara aparır? Zülmə. Məsələn, İbn Teymiyyə rahimehullah nə buyurur? Buyurur ki, məzlum insan, hansı ki, haqqında danışılır, böhtanlar və yaxud da digər hərəkətlər və insan cavab verəndə çox vaxt o həddi çərçivəni qoruya bilmir. Və aşır. Aşdığı zaman nə olur? Zalım olur. Deyir, hansı daha yaxşıdır? Hansı daha yaxşıdır? Məzlum olub Allahın yardımını gözləmək, yoxsa zalım olub Allahın cəzasını gözləmək? Məsələn, biri sənə deyir ki, sən azmışsan və yaxud da dəlisən. Sən deyirsən ki, sən həm dəlisən, həm azmışsan. O sənə tək dəli demişdi, sən başqa bir söz dedin. Tək dəli desən, bu icazəlidir. Deməsən daha yaxşı. Üstəlik dediyin söz azmış və yaxud da maşennik nə olur? Zülm olur. Dediyindən artıq dedin də. Əvvəl məzlum iydin, indi kimə çevrildin? Zalıma çevrildin. Hansı daha yaxşıdır deyir. Məzlum olub Allahın yardımını gözləmək, yoxsa zalıma çevrilib Allahın cəzasını gözləmək. Ona görə bax, bu mənalar mühümdür. İnsan yəni hər tərəfdə, hər bir sahədə yəni qarşılaşa bilir. Ona görə insan hər şeydən keçməli, yəni dininin qorunmasının üçün çalışmalıdır. Dinini verməməlidir. Yəni din onun üçün hər şeydən yəni uca olmalıdır, dəyərli olmalıdır. Amma bəzən necə olur? Bəzən görürsən ki, yəni biz başqa şeyləri əldə etmək üçün yəni istəyirik ki, dinimizi verək. Yəni insanlar danışmasın, insanlar xor pis baxmasın deyə, yəni dinimizdən veririk. Amma əksinə insan Rəbbini razı salmağa çalışmalıdır. Və o vaxtı biri gəlir, Peyğəmbər sallallahu əleyhi və səlləm yanında deyir ki, İnnə həmdi zeynun və dəmmi şeynun. Deyir, mənim tərifim bir bəzəkdir. Mən kimi tərifləyirəmsə, mənim təriflədiyim insan ucalır, irəli gedir. Mənim pislədiyim insan isə alçalır. Və bunu eşidəndə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Zəkallahu əzzə və cəldir, o Allah Teala'dır. Yəni Allah Teala'nın təriflədiyi ucalır, Allah Teala'nın pislədiyi alçalır. Yəni insan kiminsə sözünə görə ucalmır da alçalmır. Bu Allah Teala'nın tərifinə və yaxud da məzəmmətinə görədir. Və bunu biləndən sonra insan hara çalışmalıdır? Tək olanı razı salmağa, onun qınağından qaçmağa. Amma çox vaxtda problemlər, insanlar bildiyi halda, haqqı bildiyi halda nə olur? Deyir ki, bilirəm, amma el oba nə deyər? Cəmaat nə deyər? Amma demir ki, Rəbbim nə deyər? Və bildiyi halda haqqı tərk etməsinə və yaxud da dində olmayan bir şeyləri gətirməsinə səbəb olur. El oba nə deyər? İctimai qınaq, cəmaat nə deyər? Qohumlar nə deyər? Və budur problem. İnsan Rəbbinə yönələrsə, inşallah problemlərin yəni çoxusu həll olur, aradan qalxır. Ona görə insan bunu davamlı şəkildə öyrənərək çalışmalı və çalışdıqca da əvvəl çətin olan şeylər asanlaşacaqdır. Çünki Allah Teala buyurur ki: "Vellezine cahadu fina lenehdiyennahum subulana." O kəslər ki, bizim yolumuzda çalışar və biz onları yolumuza yönəldərik. Sələflər yəni özləri üçün qorxurdular. Hətta Ömər radiyallahu anh gəlir ki, əgər göydən bir səs gəlsə, deyilsə ki, hamı cənnətə girsin bir nəfərdən başqa. Elə bilərəm ki, o bir nəfər mənim. Yəni gör, nə dəhşətli bir şeylər var da. Yəni məsələ nə qədər ağırdır, şiddətlidir. Çünki onlar, nəyə görə deyir, onların qorxusu var? Çünki deyir, onlar Allahı tanıyırdılar. Və özlərini tanıyırdılar. Çünki insanın Allah barəsində elmi artdıqca və özünü tanıdıqca qorxusu artır. Amma nə vaxt ki, insan Allahı tanımır və özünü tanımır və görürsən onda insan danışığına fikir vermir, verdiyi hökmlərə fikir vermir. Demək, bu insanın cahilliyinə dəlalət edir. Allah qorusun. Ona görə ayədə Allah Teala buyurur: "Vellezine yutuna ma atau ve kulubuhum vecile." O kəslər ki, onlardan tələb olunan yerinə yetirər, əməl edər və yenə qəlbləri qorxu içərisində olar. Və Ayşə radiyallahu anh soruşur, ya Rasulullah, nə üçün onlar qorxur? İçki içdiklərinə görə, zina etdiklərinə, oğurluq etdiklərinə görə. Ki, xeyr ey Siddiqin qızı. Onlar o kəslər namaz qılır, oruç tutur və sədəqə verir və bununla yanaşı əməllərinin qəbul olunmamasından qorxurlar. Görün, yəni həm əməllər yaxşı yerinə yenə qorxu və budur müminin sifəti. Və ki, həmçinin gəlir ki, nəyə görə qorxur? Çünki onlar qorxurdular ki, o əməllər, baxmayaraq nə qədər yaxşı yerinə yetirib, yəni qiyamət günü Allaha ərz olunduğu zaman o əməllər onları xilas etməyə bilər. Yəni insan bunları bilirsə ki, kimin belə yəni əməli tam namazı tam şəkildədir və yaxud digər əməlləri, yəni fikri bütöv namaza yönəldərək namazını qılır. Nəyə arxayındır? Nəyə arxayındır ki, yəni sözü necə gəldi, böhtanlar atır, yaxud təkfir olsun və yaxud hizbi, o birisi, bu birisi olsun, boşa gedir. Danışmaq asandır. Ona görə sələflər bundan qorxurdular. Qorxurdular ki, o deyilən sözlər onların sonunun pis qurtarmasına səbəb ola bilər. Onları narahat edən bu idi. Yəni, bilirdilər ki, yəni bu sözlər boş yerə getmir. Və ola bilər indi nə qədər imanı var, amma kim bilir ki, yəni onun son necə olacaq? Və deyir, onların, deyir, sələflər, onların deyir, belini qıran deyir, sonluq idi. Allah qorusun. Onların belini qıran, yəni üzən, onları əldən salan deyir, və hətta deyir, ağlayaraq deyərdi ki, mən deyir, bilmirəm, deyir, Ummul kitabda mənim haqqımda nə yazılır? Lövh-ü məhfuzda mənim haqqımda nə yazılır? Ona görə qorxurdular. Ona görə onlar açıq aydın sözlər gəlib. Əgər kim dilini açıb buraxarsa insanlar haqqında təkfir olsun, digər danışıqlar olsun, ölüm anında onun dili bağlanar. Allah qorusun. Amma kim dilini qoruyarsa, ölüm anında dili açılar, yəni şəhadət kəlməsi üçün. Allah Teala hər birimizi son anda şəhadət kəlməsini gətirməyə müvəffəq etsin.